İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konfransının nazirlər sessiyası keçirilib. Tədbirdə Prezident İlham Əliyevin İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konfransının iştirakçılarına ünvanladığı müraciət səsləndirilib. Müraciətin mətnini Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Siyasət və Sənaye Məsələləri Şöbəsinin müdiri Natiq Əmirov oxuyub. Hörmətli Cənab İslam Əməkdaşlıq Təşkilatının baş katibi, hörmətli Cənab Nazirlər, hörmətli nümayəndə heyətinin rəhbərləri, hörmətli xanımlar və cənablar. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin 5-ci konfransının iştirakçılarına müraciət ünvanlanmışdır. İcazənizlə həmin müraciəti səsləndirərdim. İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin 5-ci konfransının iştirakçılarına, hörmətli konfrans iştirakçıları, sizi İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin 5-ci konfransının açılışı münasibəti ilə səmimi qəlbdən salamlayıram. Azərbaycan İslam Əməkdaşlıq Təşkilatı ilə əlaqələrə xüsusi əhəmiyyət verir və təşkilat çərçivəsində əməkdaşlığın bütün sahələrində inkişaf etdirilməsinin tərəfdarıdır. 2009-cu ildə İslam mədəniyyətinin paytaxtı elan edilmiş Bakı şəhəri İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin sahəvi nazirlərinin bir çox iclaslarına ev sahibliyi etmişdir. Bugünkü konfrans da İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlər arasında əmək, məşğulluq və sosial müdafiə sahələrində əməkdaşlığın genişləndirilməsi və birgə səylərin gücləndirilməsi baxımından böyük önəm daşıyır. Azərbaycan İslam Əməkdaşlıq Təşkilatının fəal üzvü kimi dünyada İslam həmrəyliyinin möhkəmləndirilməsi istiqamətində təşkilatın səylərini davamlı olaraq dəstəkləyir. Qlobal böhranların, bəşəriyyət qarşısında duran yeni sınaq və çətinliklərin, İslamofobiyanın geniş yayıldığı dövrdə müsəlman dövlətlərinin bir-birinə qarşılıqlı dəstək göstərməsi, İslam birliyinin gücləndirilməsi olduqca vacibdir. 2023-cü il Azərbaycan üçün xüsusilə əlamətlər ili oldu. 30 il ərzində ərazilərimizdə mövcud olan boz zonanı aradan qaldıraraq və separatizmə son qoyaraq ölkəmizin suverenliyini, konstitusiya quruluşunu bərpa etdik. Bununla da beynəlxalq hüququn və ədalətin təntənəsini özümüz təmin etdik. İslam Əməkdaşlıq Təşkilatı Ermənistanın Azərbaycana qarşı 30 il davam edən təcavüzünü və işğalçı siyasətini hər zaman pisləmiş, həm 2-ci Qarabağ müharibəsi zamanı, həm də post-müharibə dövründə Azərbaycanın haqq işini, ərazi bütövlüyünü daim və ardıcıl surətdə dəstəkləmişdir. Buna görə İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərə minnətdarlığımızı bildiririk. Təəssüflər olsun ki, işğal illərində şəhər və kəndlərimiz Ermənistan tərəfindən qəsdən dağıdılmış, talan olunmuş, mədəni və dini abidələrimiz məhv edilmişdir. Bundan başqa, Ermənistan işğal altında saxladığı ərazilərimizdə ilkin qiymətləndirmələrə görə 1 milyona yaxın mina bastırmış, burada urbsid, kultursid və ekosid törətmişdir. Xalqımızın mədəni irsinə qarşı soyqırım törətmiş ermənilər məscidlərimizi yerlə yeksan edərək yalnız bizim deyil, bütün dünya müsəlmanlarının hisslərini təhqir etmişlər. İslam Əməkdaşlıq Təşkilatı əvvəllər işğal altında olmuş ərazilərimizdə İslam tarixi və mədəni abidələrinin, ziyarətgahlarının Ermənistan tərəfindən dağıdılmasını və talan olunmasını qəti şəkildə pisləmiş, məscidlərin təhqir olunmasını şiddətlə qınamışdır. Buna görə İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərə və təşkilatın baş katibliyinə bir daha təşəkkürümüzü bildiririk. Hazırda işğaldan azad olunmuş ərazilərimizdə geniş miqyaslı bərpa və yenidən qurma işləri aparılır. Vacib infrastruktur layihələri həyata keçirilir. Böyük qayıdış proqramı çərçivəsində keçmiş məcburi köçkünlər artıq dədə-baba yurdlarına, Laçın və Füzuli şəhərinə, o cümlədən üç kəndə qayıdıblar. 2026-cı ilin sonuna dək 140 mindən çox insanın Qarabağa və Şərqi Zəngəzura geri dönməsi nəzərdə tutulur. Əlamətdar haldır ki, 10 il əvvəl də Bakıda İslam Əməkdaşlıq Təşkilatının Əmək Nazirlərinin konfransı keçirilmişdir. Burada qəbul edilən çərçivə sənədinə əsasən, əmək, miqrasiya və sosial müdafiə sahələrində təcrübə mübadiləsinə dəstək göstərəcək prioritetlər müəyyən olunmuşdur. Konfrans çərçivəsində mənzil qərargahı Bakıda olmaqla İslam Əməkdaşlıq Təşkilatının Əmək Mərkəzinin yaradılması təşəbbüsü tərəfindən irəli sürülmüş və bu təşəbbüs
üzv dövlətlər tərəfindən yekdilliklə dəstəklənmişdir. Ötən dövrdə İslam Əməkdaşlıq Təşkilatının Bakıda Əmək Mərkəzinin yaradılması istiqamətində mühüm işlər görülmüşdür. Mərkəzin üzv ölkələr arasında əməkdaşlığın daha da gücləndirilməsində vacib rol oynayacağına əminəm. Bugünkü tədbirin mövzusu innovativ həllərə, eyni zamanda əmək və məşğulluq xidmətlərinin rəqəmsallaşdırılmasına əsr edilib. Müzakirə olunacaq məsələlər hər bir ölkə, o cümlədən Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edir. Azərbaycanda son illər ərzində sosial sahədə rəqəmsallaşma üzrə mühüm işlər görülmüşdür. Dövlət sosial xidmətlərinin innovativ yanaşmalar, müasir texnologiyalar üzərində qurulması, sosial sahədə vətəndaşlara şəffaf, çevik, keyfiyyətli, əlçatan və vətəndaş məmnunluğuna uyğun xidmətlər sisteminin formalaşdırılması sosial islahatlar proqramının əsas hədəflərindən biridir. Bu istiqamətdə asan xidmət modeli, DOS konsepsiyası, sosial xidmətlərin geniş miqyasda elektronlaşdırılması proqramı həyata keçirilmişdir. Əmək, məşğulluq və sosial müdafiə sahələrində dövlət xidmətlərinin tam elektronlaşdırılması, bu sahələrdə əhaliyə 140-dan artıq elektron xidmətin göstərilməsi və vahid əmək münasibətləri platforması əhaliyə ciddi dəstək mexanizmi formalaşdırılıb. Ölkəmizdə həyata keçirilən kompleks islahatlar nəticəsində məşğulluq imkanları artmış, işsizlik və yoxsulluğun səviyyəsi ciddi şəkildə azalaraq 5,5%-ə düşmüş, sosial ödənişlərdə dəfələrlə artımlar edilmişdir. Təkcə son 4 ildə qəbul edilmiş 4 sosial islahat paketi ilə əhalimizin 40%-ə əhatə olunmuş, minimum əmək haqqı 2,7 dəfə, əmək haqqı fondu 2,6 dəfə, median əmək haqqı 2,1 dəfə, minimum pensiya 2,5 dəfə, orta aylıq pensiya isə 2 dəfə artmışdır. Əminəm ki, bugünkü konferans İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlər arasında əmək, məşğulluq və sosial müdafiə sahələrində əməkdaşlığın genişləndirilməsinin yeni imkanları ətrafında faydalı fikir mübadiləsi aparmaq və səyləri əlaqələndirmək üçün əhəmiyyətli platform olacaq, qarşılıqlı faydalı tərəfdaşlığın yeni məzmunla zənginləşdirilməsinə töhfə verəcəkdir. Sizə ən xoş arzularımı çatdırır, konfransın işinə uğurlar diləyirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev. Sağ olun.